Nasılsın uşaqlar? Nə yeşiyiz? Gözdə o, hələ sən onun içində tum var, Firat, sən gözdə. Demək, biz uşaqların... İndi gələn 6 vaxtıdır. Mən istəyirdim sizə gözəl mənim şokolad yağına bənzər bir dənə. Şinyatımızı göstərim. Demək, mən nə inirəm? Qoyun çürəyin arasında göstərim. Olar ev işim onu aralayasam. Görürsünüz. Onun arasına biz, mən yaxıram. Ora qoyamışım. Qırağa. Gördüyünüz gibi bunun içliyi deyim içində nə var? Demək, onun içində qoz, badam, fıstıq, tumlardır. Günə baxan tumu və boranı tumu. Onun hamısını blenderdən keçirdim. Kişmişdən birlikdə. Kişmişi yuvuram keçə. Onun hamısından birlikdə keçirəm. Əgər biraz hərdən çətin olur, onda siz birazca süd əlavə edə bilərsiniz. Sonra onun hamısını qəşən qarışdırırsınız. Sonra mən 2 qaşıq bal əlavə elədim. Və bunu onlar belə gəliyən altı, yemək arası. Bir şey kimi verirəm çörək arasında. Meyvənə. Firat da xoş deyir. Bir yaşdan sonraki uşaqlara yavaş-yavaş, hansı ki siz qoz vermişsiniz, badam vermişsiniz, öyrəşiblər, o uşaqlara olar. Yəni, görürsünüz ki, allergiya yoxdur, o uşaqlara da verə bilərsiniz. Məsələn, Firat da yoxdur, onu günü mən Firat'a da verirəm. Bilə, neşə olsun uşaqlar? Neşə olsun? Ay, biz də görəm, neşə olsun? Oy, yaxşıdan. Neşə olsun deyə bilərsən? Necə dadır? Xoşun gəlir? Ayşə, o şokolada, o şokoladın dadı yadındadır. Onu oxşuyur, yoxsa fərqlidir? Gözləyirik, gözləyirik. İndi onu oxşuyur, ya fərqlidir? Fərqi nədədir? İndi demək istəyirsən, şokolad daha dadlıdır, yoxsa bu qoz fındıqlı olan? Aferin sənə, ağıllı qız! Anasının yaratdığı şinyat bəyəndi. Bu çox təbii idi, heç bir şəkər yoxdur. Bunlar hamısı təbii şirin, uşaqlar üçün hazırlaya biləcəyiniz bir şinyat. Sağ olun. Əgər siz, əgər siz istəyirsiniz, məsəl üçün, evinizdə bizdə duxovka yoxdur hal-hazırda sınıb. Əgər sizdə belə duxovka var, siz də belə bişirirsiniz, peçenyalar, kökələr, çörəklər, onun arasında da sürtə bilərsiniz, yaxa bilərsiniz, uşaqlar üçün bu çox yaxşı olur. Belə, sağ olun, gecəniz kimi.